Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Azbarit kimi tanıdığımız ərazidə, yəni Cavad bəy Şıxlinski küçəsində 1,9 sot torpaqda, deməli 2 böyük otağı, eyni zamanda kiçik, yəni 3-ün 4-ü olan, mətbəx olan, bax belə bir həyət evi satılır. Qiyməti 39.000 manatdır. Mən bildiyimə görə qiymətində mütləq razılaşma olmalıdır. İndi isə deməli mən hal-hazırda deməli Navisin alt hissəsində, eyni zamanda darvazadan giriş hissəsində yerləşirəm. Küçəsi enlidir, qruntavoydur, yaması yoxdur. Polu taxtadır. Bax bura həmin dediyim kiçik deməli 3-ün 4-ə olanı mətbəx kimi istifadə olunub. Mən bu cür bilirəm, hal-hazırda otaq kimi istifadə olunur. Bu sözdə demək mümkündür. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satqı gedən sənəddir. Bura isə otaqlardan biridir, yəni 5-in 5-ədir. Polu taxtadır, möhkəm materialdır. Əziz və hörmətli, eyni zamanda dəyərli insanlar, xahiş olunur videoları bəyənin. Bura isə deməli ikinci otaqdır, 4-ün 4-ədir. Gördüyünüz kimi deməli kör otaq yoxdur, yəni hər bir otağın pəncərəsi var. Bax, mən şəxsən deməli bu həyət evinin texpasportuna baxdım. Orada 78-ci il göstərilib. 78-ci il o deməkdir ki, yəni bu həyət evi ipotekaya yararlıdır. Yəni bax bu sözdə dedim sizə. Azbarit kimi tanıdığımız ərazinin Safxoz Nizaminin deməli Safxoz Nizaminin qurğunda yerləşən bağışlayın, deməli Safxoz Nizaminin qurğunun aşağı tərəfidir. Yəni dəmir yolunun alt hissəsidir. Yenidən mən sizə Navisin alt hissəsini göstərirəm. Çox yaxınlıqdan bax, hal-hazırda durduğum istiqamətdə sol tərəfdən 4, 33 və 18 nömrəli marşrutlar işləyir. Bax, qarşı tərəfdə isə deməli Safxoz Nizaminin qurğudur. Bax, 5-ci mikrorayondur. Düzdür, bir balaca məsafə var, ancaq təxminən belə deyim, harca 350 maksimum bax belə bir məsafə ola bilər. İndi isə deməli siz yenidən Navisin alt hissəsini görürsünüz. Qarşıda əldamıdır, kiçik bir əldamıdır. Stil sistemi piti minutkadır, 2 tonluq su bakını görmək mümkündür. Bax, burada məktəblər, onu deyim ki, yəni mən bildiyimə görə burası bu zonadır. Bu tərəfdən deməli bax bu istiqamətdə 7 nömrəli, bu istiqamətdə isə 3 və 40 nömrəli orta məktəblər yerləşir. Yəni bax bu əraziyə yaxın deməli məktəblər sizə dedim. Bura isə hamamıdır. Bax bu cürdür. Hardasa ölçüsü mənə elə gəlir ki 2,5-ün 3-ədir. Bura isə deməli əldamıdır, 4-ün 4-ədir. Bax belə bir həyət evinin qiyməti addelinin girişi var, yəni darvazası var, maşın daxil olur. Hardasa minimum 2, maksimum 3 sovet maşın daxil olur. Bax belə sizlərə uğurlar.